eyni əmələ görə 46 nəfər saxlanıb. Söhbət narkotik vasitələrin dövriyyəsini həyata keçirən şəxslərdən gedir. Paytaxtla yanaşı regionlarda keçirilən əməliyyatlar zamanı uğurluq etməkdə şübhəli bilinən qanunsuz odlu silah gəzdirən şəxslər də tutulub. Paytaxt polisi Papayın və Xutor kimi tanınan ərazilərdə əməliyyat keçirib. Əməliyyat zamanı Nərmanov və Nəsimi rayon polis idarəsinin əməkdaşları Cəlil Məmmədquluzadə, Şimal Şitilli və Namiq Məlikov küçələrində narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən 15 nəfəri saxlayıblar. Nərmanov rayon polis əməkdaşları 12, Nəsimi polis əməkdaşları isə 3 nəfər barəsində qanunvericiliyə uyğun tədbirlər görülməklə istintaqa təhvil veriliblər. Ağcabədidə isə narkotik vasitələrin dövriyyəsində oğurluq əməlləri törətmədə və qanunsuz silah saxlamaqda şübhəli bilinən 30 nəfər saxlanılıb. Saxlanılan Ceyhun Hüseynovdan 2 kilogram 200 grama yaxın heroin aşkar edilərək götürülüb. Narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən 28 nəfər barəsində cinayət işi başlanılıb. Onlardan 22 kilogramdan artıq narkotik vasitələr aşkarlanıb. Əməliyyat tədbirləri zamanı oğurluğu törətməkdə şübhəli bilinən Rahim Cəfərov və Elçin Hüseynov saxlanılıb. Onların zərər çəkmiş şəxslərə 5300 manat miqdarında ziyan vurduqları məlum olub. Quba sakinindən isə 11 kilogram narkotik vasitə aşkarlanıb. Saxlanılan Sasun Yusufovun üzərinə və yaşadığı evə baxış keçirilən zaman 11 kilogram 198 gram narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Faktla bağlı Sasun Yusufovun barəsində həbs qəti imkan tədbiri seçilib. Üzərlərində narkotik vasitə olan paytaxt sakinləri isə Cəlilabadda saxlanılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılan Akşin Qəniyev və Fədail Qəniyevdən 3 kilograma yaxın heroin, 1 kilogram 240 gram tiryək, 5 kilogramdan artıq marixuana və 835 gram metamfetamin aşkarlanaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, həmin şəxslər sözü gedən narkotik vasitə və psixotrop maddəni xarici ölkədə yaşayan narkotacir vasitəsi ilə əldə ediblər və ölkə ərazisində satışını təşkil etməliymişdir. Faktlarla bağlı əməliyyat axtarış tədbirləri davam etdirilir. Elşad Bayramoğlu, Şəlalə Qəşirinova, ATV Xəbər.